Cənab Nazir, Cənab Vilayət Eyvazov və möhtərəm prezidentim Cənab İlham Əliyev mənim dəfələrlə şikayət etməyimə baxmayaraq, heç kəs mənim şikayətimə baxmır. Mən Naftalan şəhərinin şəhər xəstəxanasında TTM şöbəsində böyük tibb bacısı vəzifəsində işləyirəm. Və bu bir ildən çoxdur ki, 2 ilə yaxındır ki, Naftalan polis rəisi Cənab Zaur Bədalov mənim uşaqlarımla olan problemi bizdə qutarmır. Gəh bu oğlumla iyəşir, gəh o bir oğlumu ilişdirir. Xahiş edirəm mənə kömək eləsiniz. Qeyri-qanuni olaraq dayanma durma işarətində mənim oğlum durduğuna görə yol qaysı yox, yol polisi yox, post patrol gəlib oğlumu təhqir eləyib və şöbəyə aparıb. Şöbəyə aparandan sonra da mən yığdım, dedim ki, bu neçə saat durmalıdır, 3 saat durmalıdır. Yoxlatdılar, uşaq işkili deyil, narkoman deyil, heç bir mənim uşaqlarımın problemi yoxdur. Hamı da bilir. Naftalan şəhəri bilir ki, mənim uşaqlarımın ikisi də tərbiyəlidir və heç bir problemli uşaqlar deyillər. Ancaq Zar Bədalov mənim uşaqlarımdan nə istəyirsə bilmirəm. Gedir, gəlir, mənim uşaqlarıma sataşır, mənə sataşır. Və bizim burdan qaynaqlanan problemimiz 2 ildir. Mən ona şikayət verirəm, haqqımı arayam. O adam məndən əl çəkmir. İndi də bizə təzə rəhbər gəlir. Bizim qabaqki rəhbərlərimiz onu heç şikayətinə baxmırdılar. Bilirdilər ki, o yalancıdır. Təzə rəhbər gəlib Bakıdan, qalmaqalı sevən bir insandır. Qalmaqaldan gəlibdir. Samir Allah verdiyi cənabları. Naftalan şəhər xəstəxanasına direktor gəlib. Hər gün gəldiyi gündən, mart ayının 15-dən gəldiyi bir gündən məni hədələyir, məni qorxuzur, məni mənə təsir göstərir ki, yazma, şiddətli töhmət verəcəm, izahat verəsəm. Məni polis rəisinin sözü ilə hər dəqiqə sıxır. Mən tibb bacısıyam, böyük tibb bacısı olduğuma görə dərmən lavazimatları mənim otağımda olmalıdır və mənim adil otağım olmalıdır. Bir gün məni otaqdan çıxardaraq dərmən lavazimatlarımı aldı, şöbə müdürünə təhvil verdi, versin, rəhbər də özü bilər. Məni də təhqir edir ki, mən sənlə işləmək istəmirəm. Mən sual verdim, cənab direktor, mən işimdə yarıtmıram, yarıdırsan, ancaq mən istəmirəm. Bəli, yarıdırsan, işində problemin yoxdur. Bəli, sən heç bir nöqsanın yoxdur. Ancaq mən səni istəmirəm. Səninlə işləmək istəmirəm, yollarımı ayıracağam. Niyə? Ona görə ki, sən polis rəisinin əl çəkmirsən. Ya əl çəkəsən o adamla, ya da hüquqlarını mühafizə etməyəsən. Sən bu adama tabi olasın. Mən deyirəm ki, mən şikayətimi eləmişəm. Onun işimə nə dəxli? Mən ona səhv dərman verməmişəm. Mən onun çağırışına gec getməmişik. Biz onun heç bir mənim işlə bir nöqsanım yoxdur. Mənim baş idarəmədə Zar Bədalov yazır. Məni nüfuzdan salır, mənim keçmişimlə məni vurur, 10 il, 15 il bundan olan hadisə ilə. Zar Bədalov özü, Naftalan şəhər polis rəisi işləyəndən, mənim heç bir nöqsanım olmayıb, özü də hər dəqiqə bilir ki, mən nöqsansız bir insanım, hər dəqiqə izlənirəm və uşaqlarıma görə. Əgər mənim bir nöqsanım olsa, elə uşaqlarımdan qabaq məni incidər. Məndə heç bir nöqsan tapmır. Uşaqlarım da maşını sürür. Ailə heç bir nöqsanı yoxdur. Gəh dayanma durma işarəsini deyir, niyə pozun? Gəh də deyir, niyə siqnal verdin? Burada siqnal olmaz. Ailə heç bir yoxdur. Yəni, xülqanlıq eləməyiblər. Heç bir problemləri yoxdur bu uşaqların. Yəni, özü ilişir də. İlişmək, siz bilirsiniz ki, bu ilişməkdir. Onun da bir işçisi var. Özünün. Səbuhu adında şəxs. Bax, bu. Mənə deyir ki, hara yazırsan yaz. Mən onu yazacağım ki, əksini tapır, mən səni pis etdirəcəm. Bu işi də mənim rəhbərimə elətdirirlər. Mənim rəhbərim gələn bir günə bir aydır gəlib, bir aydır bu qalmaqallı sevən bir insandır. Hamı da bilir, onun keçmişini araşdırarsınız. Qalmaqaldan gəlmiş bir insandır. Məni incidir, bir aydır məni incidir. Məni incidir, hər dəqiqə sıxır, hər dəqiqə məni, mən işdən gecikmirəm, sıxsın. Mən problemli insan deyiləm, sıxsın. Ancaq məni incidir, məni qoymur işləməyə. Mən sənə işləmək istəmirəm, mən maaş almaq istəyirəm, mən dövlətdə işləmək istəyirəm. Məni cəmiyyətə qazandırmaq lazım, məni cəmiyyətdən dışlatdırır. Bax, Zar Bədalovun sözü ilə sıxırlar. 2 dövlət məmuru rekert deyilir, məni sıxırlar. Biri yanında gətiribdir, Samir Allahverdiyev yanında gətirdiyi bir Sənan adlı şəxs, güya hüquqşünasdır. Deyir, qoy qazan örtülü qaynasın. Deyirəm, xeyr, mən qazanda işinə qaynatmıram. Qoy açıq qaynasın. Deyin, görün, mən nə iş görmüşəm ki, siz məni qazan örtülü qaynasından hədələyirsiniz. Xahiş edirəm, o qaynayan qazanı da araşdırılsın. Görək, mən qazanda nə qaynadıram ki, bunlar məni qazanla hədələyirlər. Xahiş edirəm, mənə kömək eləyin. Mən prezidentimiz, hər dəqiqə prezidentimiz vurğuluyor ki, şikayətinizə baxılacaq. Siz verin şikayət, mənə çatacaq.
Amma çatmır. Ona görə ki, yerli instanslar yoxluyur, yerli məmurlar yoxluyur və deyərmi ki, rəis, yox, rəis yaxşıdır, şikayətçi səhv, düz, rəis pisdir, şikayətçi düzdür. Xeyr, eləmirlər. Siz də yaxşı bilirsiniz. Gözəl nazirim, belə qəşək prezidentim, mənim, siz də qəşək bilirsiniz ki, yerli məmurlar bu işlərlə məşğuldur. Bunu qəşək bilirsiniz, amma kömək eləmirsiniz. Kömək eləyin mənə. Yerli məmurdur, baş təzə gəlibdir, bir aydır gəlib, martın 15-də gəlibdir, uşaq mən cana yığılmışam. Mən özümü öldürmək dərəcəsinə gəlmişəm. Mən özümü öldürmək dərəcəsinə gəlmişəm. Nə qədər zar bədəlif, onu sıxır, o məni sıxır. Əl-ələ veriblər. Bir qadını sıxmaqla məşğuldurlar. Bir qadını incitməklə, bir qadını çörəyinlə oynamaqla məşğuldur. Bu iki nəfər. Bu iki nəfər Samir Allahverdiyevlə Zar Bədalov. Ancaq mənlə əlləşirlər. Mən prokuratura da müraciət elədim. Prokuratura deyir ki, sən özünü öldürəcəksən, cəhənnəmə öldür. Sən ötür rəisə nə, nə qarışıqı, heç nə. Niyə? Mən insan deyiləm. Ancaq insan böyük vəzifəli, pullu adamlardır. Xahiş edirəm, mənə kömək eləyin. Cənab prezident, cənab nazir, mənə kömək eləyin. Mən fevralın 4-dən sizə şikayət edirəm. Mənim şikayətimə baxmırsınız və məni təzdən göndərirsiniz Zar Bədalovun əlinə. O da məni təhqir edir, mənim baş idarəmə əsi-əsi sözlər yazır. Xahiş edirəm, məndən tələb edir, o kağızları sizə yollayım. Mən tələb elədim ki, verin baş idarəmə nələr mənim nüfuzum haqqında yazırlar. Niyə? Niyə mən təhqir edirəm? Mən qadın deyiləm, mən işləməməliyəm, mən evimə çörək aparmamalıyam. Ancaq Zar Bədalov aparmalıdır, o müharibədə iştirak eləməyən oğlunu yedizdirib böyütməlidir. Mən də oğlum da 44 günlük müharibədə iştirak eləmişik. Və canla başına, cana prezident, hər dəfə də mən sizin əmrinizə baş üstə deyən bir insanam. Canab nazir, 44 gün mən də oğlum da əziyyət çəkdik xəstəxanada. Xəstəxanada yatdıq, xəstəxanada durduq. Ancaq onun qiyməti yoxdur. Qiyməti bilirsiniz kimdir? Pullular. Biz sizin məmur. Zar Bədalovdur. Bir də bizim Samir Allahverdiyev. Bir aydır gəlibdir. Özü ilə gətdiyi 5-6 işçi ilə hədəliyir adamı. Mən niyə hədəliyirlər? Çox hədəliyəcəklər, özümü öldürəcəm. Ayrı nə inə bilərlər də? Yəni bir qadınam, ölə bilərəm də. Ayrı nə ayrə bilərlər? Cənab nazir, cənab prezident, mənə kömək eləyin. Mehriban xanım, bəlkə qabağınıza çıxar də bu, mənim bu yazım. Bir qadın kimi siz də mənə kömək eləyin. Bir maraqlanın, əgər yalan deyirəmsə, ondan sonra eləməyin kömək. Amma maraqlanın, görün, sizin qoyduğunuz rəhbərlər nə tər gəlirlər. Gələndə hansı qazdan gəlib insanları nə tər hədəliyirlər. Samir Allahverdiyev bir dəfə otağında mənə söz demir. Çıxır kollektivin içində çöldə, foyədə, koridorda məni hədəliyir, qorxuzur, üstümə qışqırır. Mən çağayam, mən 55 yaşım var, çağa deyiləm. Mən uşaq deyiləm, mən devlətin işində işləyirəm. Samir Allahverdiyevin şəxsi idarəsi deyil, təbbin idarəsidir. Təbbə də müraciət edirəm ki, bir yolladığınız adam deyir, mən heç kəsdən qorxmuram. Hara sizdən deyir, məni bura yollayırlar ki, mən işləyəcəm, görəcəksən. İşlə də mən nə deyirəm, əlimi qoyuram qabaq ki, işləmə. Gəl işləyək, əl-ələ verək, hamımız işləyək. Cənab prezident, adamı işə götürüb qəbul edəndə deyilər, get oradakı işçiləri hədələ, get oradakı işçiləri işdən qovala, iptal, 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 üstümə çıxır, nə iptal, nə iptal edəcəm deyir, sən işdən iptal. Bu, mənim baş həkimim dediyi, mənim direktorumun mənə göstərdiyi, deyirəm siz mənə tanıyırsınız, tanımaq da istəmirəm, iptal, qəbul eləmir, heç cürə qəbul eləmir, qəbul ancaq çöldə görür, üstümə çıxırır, ancaq cəhmatın içində görən kimi, Sağ tövbət verəcəm, xəbərdarlıq verəcəm. Amma niyə eləyir? Nədir onu mənim üstümə cəmatın içində eləməyə bilmirəm. Xaç ilə məni qoruyun, məni Samir Allahverdiyevlə Zar Bədalovun hissindən qoruyun. Onlar deyir, bizə heç kəs heç eləyə bilməz. Bəlkə də eləyə bilməz, ancaq xaç ilə bir qadın kimi qoruyun.